İlimlön Beynəlxalq Təhsil Mərkəzi Əlavə Təhsil Müəssisəsi 2015-ci ildə Londonda təsis edilmişdi və 2018-ci ildən etibarən Azərbaycanda fəaliyyət göstərir. Mərkəz, A-Level təhsil pilləsini distant olaraq tədris edən yeganə təhsil ocağıdır. Mərkəzin qurulmasında əsas məqsəd gənclərimizin dünyanın öndə gedən ölkələrində mövcud olan bilik və bacarığa yerlənməsinə dəstək olmaqdır. Mərkəz bunu müxtəlif proqram və layihələr hazırlayaraq təhsil verənlərlə təhsil alanların koordinasiyalı formada beynəlxalq standartlar və texnologiyalar əsasında keyfiyyətli və əlverişli təhsil mühiti təşkil etməklə həyata keçirir. Dərslər ən son texnologiya ilə təchiz olunmuş, müasir tipli sinif otaqlarında beynəlxalq təcrübəyə sahib yerli və xarici müəllimlər tərəfindən tədris edilir. Mərkəzin əsas fəaliyyət istiqamətlərini distant təhsil, ixtisas artırma, staj keçmə, kadrların təkmilləşdirilməsi, xarici dil hazırlıqları, KET, PET, IELTS, TOEFL, SAT kimi beynəlxalq imtihanlara hazırlıq kursları təşkil edir. Kursu müvəffəqiyyətlə başa vuran tələbələr dünyanın ən nüfuzlu universitetlərində oxumaq şansı əldə edirlər. Həmçinin, mərkəz tərəfindən ölkə daxilində və xaricdə, xüsusilə də İngiltərə, Amerika və Kanadada şagirdlər üçün yay məktəbləri, xaricdə təhsil konsultasiyası, ev tapşırıqlarına köməkli, 9-11-ci sinif şagirdləri üçün buraxılış imtihanlarına hazırlıq, ailə seminarları, həftə sonları xarici müəllim tərəfindən danışıq klubları, film saatı və s. təşkil edilir. Şagirdlərin asudə vaxtlarını səmərəli keçirmələri üçün mərkəzdə zəngin kitabxana fəaliyyət göstərir. İlimlön, Beynəlxalq Təhsil Mərkəzi Əlavə Təhsil Müəssisəsi uğurlu gələcəyiniz üçün sizin ən yaxın etibarlı bələdçinizdir.